Koronavirusa yoluxanların sayı həndəsi silsilə ilə artır. Daha dəqiq gün ərzində 1000-2000 yoluxma halı qeyd alırıq. Koronavirusun bu cür sürətlə artması təbiidir ki, bəzi qurumların daha da gücləndirilmiş iş rejiminə keçməsinə səbəb olub. Belə ki, Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən son 3 ay ərzində Bakı şəhəri üzrə 6308 ictimai yaşayış obyektində 25466 monitorinq keçirilib. Reyd keçirilən 6308 ictimai yaşayış obyektinin 2135-də 2286 nöqsan aşkarlanıb. Monitoring keçirilən obyektlərin 34%-ində qaydalara əməl olunmadığı öz əksini tapıb. Aşkarlanmış faktlarla bağlı həmin müəssisələr barədə qanunvericiliyin tələbləri çərçivəsində inzibati tədbirlər görülüb. Daha çox qayda pozuntusu isə Sabunçu, Yasamal, Binəqədi rayonlarında qeydə alınır. Monitorinqlər günün müxtəlif saatlarında olur və təkcə Bakı şəhəri üzrə deyərdim ki, bütün rayonlar üzrə əməkdaşlar ayrılıb ki, yəni günün hər hansısa bir saatında ictimai yaşayış obyektinə daxil ola bilərlər. Bu o formada həyata keçirilmir ki, yəni bugün gedilən obyektdə bir də 5 gün sonra gedəcək. Xeyr, elə olur ki, gün ərzində bir obyektdə 2 dəfə, 3 dəfə də daxil olma olur. Çünki onun qidalanma saatları var. Həmin saatlarda da sıxlığın nəzarət həyata keçirilir. Qeyd etmək istəyirəm ki, aşkar olunan uyğunsuzluqlar əsas etibarilə fərdi mühafizə vasitələrinə, yəni maskalardan belə deyək də düzgün qaydada istifadə olunmaması və yaxud da bir çox hallarda maskadan ümumiyyətlə istifadə olunmaması, digər nöqsanlardan deməli ictimai yaşayış xidməti obyektində bildiyiniz kimi Nazirlər Kabineti tərəfindən müəyyən sıxlıq normaları müəyyənləşdirilib və burada masalar arası məsafələr müəyyən edilib və bu masalar arasındakı məsafənin gözlənilməməsi az sayda olsa belə qeyd etmək istəyirəm ki, qadağan olmuş fəaliyyət də hətta tərəfimizdən keçirilən monitorinqlər zamanı müəyyən olunur. Məsəl üçün qəlyandan istifadə bugünkü gün bilirsiniz ki, qadağan olunmuş sahə fəaliyyətdir. Lakin sayılabiləcək dərəcədə deməli faktlar var ki, qəlyandan istifadə halları da tərəfimizdən aşkarlanmışdır. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev isə qeyd edir ki, ümumən Bakı şəhəri üzrə koronavirusla mübarizədə qoyulan qaydalara əməl edilməsi ilə bağlı vəziyyət qənaət bəxş olsa da, lakin hələ də qaydalara əməl etməyən və ya polis gördükdə qaydalara əməl edilmiş görüntüsü yaradan vətəndaşlar da var. Ümumən aşkarlanan nöqsanlar əsasən tibbi maskalardan istifadə olunmaması, eləcə də düzgün istifadə olunmaması halları çoxluq təşkil edir. Eləcə də sosial məsafənin gözlənilməməsi halları var ki, bunlar bizi narahat edir. Bəhanələr, əsassız sözlər və sağlamlığında başqa fəsadların yaranması ilə bağlı vətəndaşlar tərəfindən deyilən heç bir söz, səbəb onun sağlamlığından qiymətli ola bilməz. Əsasən maskadan istifadə edilməməsi halı ictimai nəqliyyatda daha çox rast gəlinir və bununla yanaşı maskadan düzgün istifadə olunmaması halı daha çoxdur və görüntü xatirinə maska çənənin altında gəzdirilir, ağız üstündə gəzdirilir. Amma nəzərə alınmalıdır ki, bu maska burun nahiyəsini də qapamalıdır. Və yaxınlaşanda polis əməkdaşları onlara müraciət etdikdə mənim maskam var deyib, maska üzərimdədir deyib və polis yaxınlaşan kimi maskanı qayda uyğun istifadə görüntüsü yaradır və təbii ki, biz bunu aşkarladıqda və onun barəsində qanunverici uyğun tədbir görülür. Xatırladaq ki, maskadan istifadə və ya düzgün istifadə etməməyə görə vətəndaşlar 100 manat məbləğində cərimə olunurlar. Bundan başqa isə toxunmaq istədiyim bir məsələ də var. Bütün əlaqədar şəxslər qeyd edir ki, virusdan qorunmaq üçün maska taxmalıyıq. Aydındır. Bəs bütün ağız və burun nahiyəmizi örtən maskalar effektivdirmi? Sağlam İnkişaf və Maarifləndirmə İctimai Birliyinin rəhbəri Anar Xəlilov dəb üçün taxdığımız maskalar haqqında danışacaq. Yalnız və yalnız tibbi maskalardan istifadə olunmalıdır. Digər parça, növ, bəzəkli, hansı ki biz görürük ictimai yerlərdəki yəni az yaşlı uşaqların uşaqlara yəni rəngli maskalardan istifadəsinə yol verilir və yaxud vətəndaşlarımız sanki bir dəb kimi cürbəcür rəngli parça materialdan olunan maskalardan istifadə edilir. Bunlar yol verilməzdir. Bu heç bir virusu qorumur.
ancaq və ya ancaq tibbi maskalar qoruyur. Ona görə də mən tövsiyə edərdim hər bir kəs buna xüsusi diqqət ayırsın. Xüsusilə nəzər almaq lazımdır ki, həmin o parçaların qiyməti də o tibbi maskalara nisbətdə daha bahadır. Yəqin ki, burada da yəni işbazların rolu var. Həmin bunlara inanmaq lazım deyil. O bəzi apteklərdə satılan parça materialından olan maskalar ancaq və digər xəstəliklərdən ötəridir. Yəni astmatik xəstələrdən və digər yəni bu tip xəstələrdən istifadəsi üçündür. Ancaq və ancaq virusla mübarizə deyilsə, o adi tibbi maskalardan istifadə etmək lazımdır və o da qaydasından. Virustan qorunmaq üçün daş divarlara, dəmir darvazalara ehtiyac yoxdur. Sadəcə maska taxmaq belə kifayətdir. Və unutmayaq ki, qaydalara əməl etməkdən güclü silahımız da yoxdur.